Bir vaxtlar bu meydançada bir saat rahat oynayırdım. İndi isə cəmi 5 dəqiqədir buradayam və artıq təncə nəfəsəm. Sürətim ölüb, tərpənmək çətindir. Özümü çox ağır hiss edirəm. Bədən sanki mənə qarşı işləyir. Keçən gün 3-cü mərtəbəyə pilləkənlə qalxdım. Elə bil kubik daşıyırdım. Bunlar real çətinliklərdir. Və mən hələ cəmi 12 kilo kökəlmişəm. İndi təsəvvür elə. 20 kilo, 30 kilo artıq çəkisi olan insanlar hər gün nələr yaşayırlar. Bu sadəcə estetik məsələ deyil, bu həyat keyfiyyətidir. Amma artıq bəsdir. Mən bu vəziyyətdə qalmayacam. Mən arıqlamağa başlayıram. Mən növbəti 3 ay boyunca bu arıqlama prosesini sənə açıq şəkildə göstərəcəm. Məqsədim bu 12 kilo artıq çəkini atmaqdır. Çünki mən bunu bir dəfə artıq keçən il etmişəm. Sən isə mənim istifadə edəcəyim arıqlama diyetinin, məşq proqramının və sağlam olmaqla bağlı bütün qızıldan dəyərli məsləhətlərin nə olduğunu elə bu gün öyrənə bilərsən. Sən elə indi cəmi 89 AZN ödəyərək bu kursu əldə edə bilərsən. Bu qiymətlə yalnız 200 nəfər bu kursu ala biləcək. Sonra qiymət qalxacaq. Ətraflı məlumat üçün biodakı linkə klik et və əlavə sualın varsa mənə Instagramda yaz. Əgər yaya qədər arıq və fit olmaq istəyirsənsə, bu videonu bəyən və səhifəmə abunə ol.